Kimsən insan? Sər qanadlı o böcəkdən, mavi xallı kəpənəkdən, o çiçəkdən, bu yarpaqdan, o ağacdan, bu budaqdan, yarandığın boz torpaqdan fərqin nədir? Doğulursan, böyüyürsən, çoxalırsan, ölürsən. Bilirsən ki, ölərsən. Kimsən insan? Ağ bənizli dənizlərdən, yaşıl donlu meşələrdən, quşları sevən səmadan, çiskindən, çəndən, dumandan fərqin nədir? Düşüncəmmi, sözlərinmi, gülüşünmü, yerişinmi? Düşüncən nəyə yetəndi? Sözlərin nəyi dəyişən? Fərqi varmı o ötəri gülüşlərin göz yaşından? Düşün insan. Bu sonsuz tutqun fəzada bir nöqtəsən, bir nöqtəsən. Bir nöqtəsən, bir nöqtə mən. Bir də sonsuz yad nöqtələr. Düşün insan, düşünmək üçün yaranmısan.